Gurbanov niye ağladı? Gurbanov, değerli dostlar, dünən çox haqsızlığa məruz qaldıq biz. Hakim tərəfindən. Bundan əvvəlki verilişdə də dedim dostlarım, artıq Azərbaycan ictimaiyyəti bilir ki, biz zaman zaman tək dünən haqsızlığa məruz qalmadıq ki biz. Siyasət meydanında haqsızlığa məruz qalmışıq, döyüş meydanında haksızlığa məruz qalmışıq, siyaset meydanında haksızlığa məruz qalmışıq, alnımıza elə bir sanki yazılıb. Ama çok şükürler olsun ki, değerli dostlar, ordumuz ilk öncə, ordumuz o məğlubiyyət acısını üstümüzdən atdı ve bugün hər kəs qəhrəman olmaq istəyir. Hər kəs qəhrəman əsgər olmaq istəyir. Hər kəs döyüşkən əsgər olmaq istəyir. Hər kəs Hikmət Mirzəyev olmaq istəyir. Hər kəs xüsusi təyinatlı olmaq istəyir. Necə ki, dünən, yəqin ki, baxdınız açıqlamasında Qurbanov jurnalist açıqlamasında deyir ki, biz özümüzü sanki döyüşdə döyüşmüş kimi, əsgər kimi hesab edirdik. Belə olmalıdır. Qurbanov ağladı. Niyə ağladı? Qurbanov, dəyərli dostlar, qələbə adını ağladı, Azərbaycan adını ağladı. Niyə mən Hikmət Mirzəyevlə müqayisə aparıram? Çünki Hikmət Mirzəyev özü də aprel əməliyyatında ağlamışdı. Azərbaycan adını ağlamışdı. İtirdiyi Azərbaycan zəngəvərləri adını ağlamışdı. Ona görə yox ki, onlar şəhid oldular, ağladılar. Bu amil düzdür, var, amma Hikmət Mirzəyev düşüncələrində hesablamışdı və bilirdi ki, bunlar bəlkə də tez şəhid oldular, bəlkə də xəyanətin qurbanı oldular. Amma bizi gözləyən möhtəşəm qələbəni görə bilmədilər. Bax, əsl ağlamağın səbəbi bu idi. Mən hər kəsə, bütün Azərbaycan vətəndaşlarına, o cümlədən Qurbanova səslənirəm. Sil gözün yaşın, Qurbanov. Sənin adına qurban olsun o Avropanın milyonları. Dostlar, dünən həm futbolçular, həm Qurbanov özü özünü savaşda, açıq bir savaşda hiss edib. Bəlkə də onlar özlərini elə aparırlar ki, mən bugün Avropaya qarşı savaşıram. Avropanın komandası ilə yaşıl meydanda mən özümü hansısa bir səhrada tankda hiss edirəm, təyyarada hiss edirəm, əlimdə silah hiss edirəm. Çünki onlar da bilirdi Avropanın son vaxtlar Xankəndi ilə bağlı Azərbaycana mövqeyin, Fransanın mövqeyin, Almanyanın mövqeyin. Almanya demiş ki, və Qarabağ Bayerlə görüşəcək, əziz dostlar. Əsl müharibə onda başlayacaq, əsl mübarizə bunda başlayacaq, dəyərli izləyicilər, əziz tamaşaçılar. Müqayisə aparıram mən Qurbanovla. Elə Hikmət Mirzəyev özü də, xüsusi təyinatların özü də, ordumuzun digər bölmələrinin özü də Qarabağ savaşında 2020-44 günlük savaşda özlərini həm də Avropaya qarşı görürdülər. Çünki Avropanın ən böyük dövlətlərindən biri Fransanın 6 nəfər yüksək rütbəli zabiti alay komandiriydi, ermənilərin alay komandiriydi və fransızlara qarşı döyüşürdü Azərbaycanlılar. Özlərini döyüş meydanında cəngəllər kimi aparırdılar. Bəli, bu fakt təsdiq olunub, mən bu barada danışmışam və hətta Arayka şillə vuran fransız komandirlərlə də bağlı mən danışmışam. Əziz dostlar, dəyərli tamaşaçılar, Arayka Artunyanı döyən fransız erməni komandirlər, fransalı komandirlər Arayk Artunyanı dövmüşdülər. Və alaylardan halısa 3-6 alayın belə komandiri olmuşdu. Dəyərli tamaşaçılar, mən bunu deyirəm, siz də bilməniz vacibdir. Baxın, biz qələbəyə, dostlar, bütün sahələr üzrə, əziz dostlar, tək futbol deyil, ordu deyil, idman yarışlarının hamısında
Biz qəhrəman yetişdirməliyik. Amma necə? Nümunəvi qəhrəman. Ki ondan sonra gələnlər baxmalıdır ki, bəli, biz bugün necə Azərbaycan adına müsbət nələrəsə imza atmalıyıq. O gündəmi dəyişənlərdən də danışacağım, əziz dostlar. Tamaşaçılarımızın içərisində bəziləri var. Bu baş vermiş o Zeynalının həbsi Rusiya, nə bilim, biri deyir oyundu, biri deyir nəyəsə hesablarım, o barada da danışacağım dostlar, o barada da danışacağım və Azərbaycan həmişə vətəndaşının yanında balacalı, böyüklü, rəsmili, qeyri-rəsmili olsa, qardaş, bizim heç bir problemimiz olmayacaq və təkcə bu günlərdə deyək ki, Rusiyadan Zeynalını azad elədilər, gətirilər, dövlət bugün hərəkətə keçməyir. Ramil Səfərovun yanında olub dövlət, Mübariz İbrahimovla bağlı olayda bilirsiniz Azərbaycan dövləti, Dilqəm, Şahbaz, bu yaxınlarda iki nəfər Naxçıvan ərazisində əsir düşən bizim əskərlərimizi gətirdi Azərbaycan dövlət. Sadəcə olaraq bunun təbliğatın bazaran yoxdur. O boyda dövlət pul verir deputatına, nə bilim, saytına, televiziyasına. O qədər bunlara şərait yaradırlar, amma nə bilim, təbliğat eləmirlər. Ya istəmirlər, ya savadları yoxdur, ya da nə bilim, bəlkə də indi özləri bilərlər. Onlar bilər, özləri bilər, dövlətin təbliğatçıları var. Mən müstəqil adamım, əziz dostlar, dövlətimin, millətimin adına yaxşı nə varsa danışmağı və izləyicilərə onu izah etməyi özümə borc bilirəm və bu gündə mən futbolda qələbəmizlə bağlı tam fərqli bir nə gözləyirdim onu deyəcəm. Lazım olarsa Milli Məclisdə deputatlarla bağlı nə səsləndirməlidirlər, mən nə gözləntim vardı deyərəm. Yenə deyirəm, sağ olsunlar, hə, Qurban Qurbanovun adında stadion olsun, indi müzakirələr var, deyirlər, yox, şəhidlərin adını olsun, nə bilim, qəhrəmanlarımızın adını olsun, lazım olar, vaxt olar, ona da aydınlıq gətirəcək. Məsələn, dünənki futbolda, dostlar, sizə hörmətli rejissorumuz, yəqin ki, düzdür, haqsızlıqla bağlı deyirlər, hakim. Biraz Azərbaycanlı olaraq, belə deyək də, böyük əksəriyyət haqsızlıq etdilər hakimlə. Hakimin bəzi qərarları vardı ki, düzdür. Düzdür, dostlar, mən futbol şərhçisi deyiləm, futboldan anlayışım yoxdur, ondan sonra belə də mən də futbola deyilə müharibə kimi baxıram, əziz dostlar. Biraz biz də ədalətli olaq. Hakimin qərarları, indi düzdür, hakim də sıradan bir hakim deyil Avropada. İndi dəyərli izləyicilər, əziz tamaşaçılar, sizə bir məlumatı deyim, bir məlumatı deyim. Belə o oyuncu ilə bağlı bizim dünən çox maraqlı bir sirlər mi açıldı, yoxsa nə? Bir həftəyə böyüdü, hörmətli rejissorumuz o futbolçunun şəkilini də verərsiniz. Qoy tamaşaçılar görsün, bəyənsin, paylaşsın, qəhrəmanını tanısın.